Sən dağların qoynundan asılan birincisən. Ürəyimin, qəlbimin ilkisən, sevincisən. Ürək pərişan olar əgər bizdən incisən. Ax bizə sarı bulaq. Ay bizim sarı bulaq. Bura bizim sarı bulaqdır. Daha doğrusu sarı bulaqlarımızdan biridir. Suyu məlhəm olan, can dərmanı olan sarı bulaq. Rəhmətlik dədəm bu bulağın suyun çox xoşlayardı. Hərdən bir bizi bu bulağa suya göndərərdi. Bəhlul kişiyə də Allah rəhmət eləsin. Bulağı Bəhlul kişi bu formaya salıb, bu kiçik hovuza yığıb, buradan həm öz həyətinə su çəkmişdi, həm də cəmaat buradan su götürürdü. Bura çox rahat bir yerdi, amma hər yer xüsusiyyətin, quruluşun formasını dəyişib, hər yeri kol-kos basıb, bir saada yaxın da axtarıram. Cəmi 10-15 dəqiqəlik yolum var idi mənim bura. Bir saada yaxın da axtarıram, nəhayət ki, sarı bulağın yerini tapdım. Onun məlhəm suyunla dadım. İndi bugündən sonra gündə bir dəfə heç olmasa sarı bulaqdan su aparmağa gələcəm. Və bu oyunumun borcudur. Buradan qayıdanda, kəndimizdən qayıdanda sarı bulağın suyunla dədəmin qəbrinə aparacağım.